Ölkədə koronavirus infeksiyasına 1505 yeni yoluxma faktı qeydə alınıb, 3028 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan daha 43 nəfər vəfat edib. İndiyədə ölkədə ümumilikdə 203593 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 142807-si müalicə olunaraq sağalıb, 2253 nəfər vəfat edib. Aktiv xəstə sayı 58533-dür. Son sutk ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9383, ötən müddət ərzində isə ümumilikdə 2 milyon 73137 test aparılıb.